Truppe zu seinem großartigen Sieg. Deməli, taç oyunu aparıcı siz deyilsiniz. Yox, monsieur. Mən rəssamam. Deməli, rəssamsınız. Mənim şəkilimi yarada bilərsiniz. Bəs yaratsam mükafatım nə olacaq? Bu rəssamlar necə də üzdə olurlar. Monsieur, portretiniz artıq hazırdır. Doğrusu oxşuyur. Sənə rəssam demək olar. Monsieur, bəs mənim pulum? Bu gün tas şoya gələrsən. Monsieur.